Qarşıda hansı işlər olacaq? Yeni mahnılar, bəstəkar mahnılar olacaq? O qədər mahnılarım var. İnanırsınız ki, hər gün gedirəm o studiyaya. Buradan salamlıyorum Vasimə. Gedirəm deyirəm, ayda alınmadı. Bugün də alınmadı. Bugün niyə alınmadı? Onu tapa bilmirəm də canım. Bax, oxuyuram. Yenə deyirəm, yuxuya pozun, onu da pozun. Səsinizi bəyənmirsiniz, yoxsa mahnını bəyənmirsiniz? On ruhla lazım. Bax, oxu, hamısını yaxşı. Hamı deyir, əladır. Deyirəm, mən yola verirsiniz. Mən bəyənmirəm. Üzr istəyirəm. Deyirlər, ay qız, valla yola verirəm. Deyirəm, mən özümü bəyənmirəm. Bu nə xasiyyətdir məndə, valla başa düşə bilmirəm. Məncə düzgün eləmirsiniz. Bəyənim də özümü düzdürmü? Bəyənin də. Məncə də, niyə də yox? Maşallah, gözəlik sizdə, səs sizdə, boybuxun sizdə. Elə sənətkarlardan dərs almışsınız siz. Biraz belə, mən həmişə özümü tənqid eləyən insanam. Tənqid yaxşıdır əslində. Bu da biraz laf belə olsun. Mükəmməlçisiz bir sözlə. Hə, mən bilirsiniz kimə baxıb deyirəm belə olum. Dünya ulduzlarına. Və salam. Bunun bu müqayisədən sonra insanın dünya ulduzlarına bəyənsin hər şeyi. Hə, də bizdə də o, bilirsiniz, o texnologiya elə gözü. Gərək ya gedib Türkiyədə yazdıraq. Onlar da hamısı maliyyədə. Bizdə, yəni, alınar inşallah.